Bakı şəhər halqası əməliyyat şirkətindən verilən məlumata görə Formula 1 Azərbaycan Qran Prisinin hazırlıq çərçivəsində trektin keçdiyi yollarda tikinti quraşdırma işləri aparılır. Növbəti mərhələdə Neftçilər prospekti boyunca beton blokların quraşdırılması səbəbindən Azadlıq prospektinin Neftçilər prospekti ilə kəsişməsi nəqliyyatın hərəkəti üçün tam bağlı olacaq. Bir daha bütün hərəkət iştirakçılarından tikinti quraşdırılma işləri ilə əlaqədar göstərdikləri anlayışlı münasibətə görə təşəkkürümüzü bildiririk. Qısa müddətli çətinliyə görə hər bir hərəkət iştirakçısının anlayış göstərməsini xahiş edirik.